Əziz və dəyərli müştərilər, 47 və 45 min manata yanaşı 2 ədəd ev çəkib təqdim edirəm. Deməli, sənədlərimiz qaydasındadır, ev torpaq kupçalıdır, rahat şəkildə qeydiyyata düşə bilərsiniz. Ev boş evdir, yeni təmirdən çıxıb, yəni dərhal evə köçüb yaşaya bilərsiniz və dərhal qeydiyyata düşə bilərsiniz. Ünvan Masazır qəsəbəsi. 6 nömrəli məktəbdən aşağıda 569 nömrəli marşrutda hardasa buradan 50-60 metr məsafədədir. Bura evin giriş qapısıdır. Sağda yerləşir mətbəx. Qoşa kubikdir, hörmətli izləyicilərimiz. Qazı, suyu, işığı çəkilib. Burada qəşəng soyuducu üçün yer qoyulub. Qazı, suyu, kanalizasiyası, işığı, aspiratorun xətti. Orada aspiratorun havalandırması üçün də yer nəzərdə tutulub. Kombi xəttləri çəkilib. Evin də, torpağın da kupçası var. Bura dəhliz hissəsidir. Burada yerləşir qonaq otağı. Ev qəşəng belə kompakt evdir, uyutun evdir. Spot işıqları falan da var. İndi sayğacdan yandırmamışam. Kondisionerin xəttinə qədər qoyulub, eyni qaydada kombi xəttləri. Nəmişlik qəti yoxdur. Quru ərazidə, hörmətli izləyicilər, iyi yoxdur, qoxu yoxdur. Evdə havalanan evdir. Yəni iki tərəfdən, oradan da pəncərəni açsaz, buradan da yel çəkəndir, qəşəng evdir. Eyni evlərdir. O birisi ev bundan biraz yığcamdır. Onun mətbəxi bundan biraz yığcamdır. Baxın belə. Bu 47 min manatdır, dəyərli izləyicilər. Baxın, burada hamam sanuzelidir. Burada da gördüyünüz kimi suşulkanın yerinə qədər qoyulub. Bir dənə burada hamam sanuzelin divarı bura tək daşdır. Qalan tərəflər qoşa kubikdir. Məsəl üçün o eyni divardır da. Gəlir, bura qoşa kubikdir. Bir dənə orası tək daşdır. Belə. Ev torpaq kupçalıdır. Bura Xudmani həyətyan sahəsidir, kürsülüdür. Orada deməli kombi xəttləri, üstü paket krişadır, dəmirdəndir. Yanındakı evdə eyni belədir, hər şey tam eynidir. Sadəcə biraz yığcamdır. Bu 47 min manatdır, o da 45 min manat. Sənəd evin də, torpağın da kupçası var. Sağ olun.